Salam, xoş gördük hər birinizi dəyərli izləyicilər. Qida Təhlükəsizliyi Agentliyinin Təhlükəsizliyi Online verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Hər həftə olduğu kimi bu həftə də olduqca aktual bir mövzunu müzakirə edəcəyik. Stüdyomuzun qonağı Agentliyin Bitki Sağlamlığı Şöbəsinin müdiri Tural Cavalzadədir. Xoş gördük Tural müəllim. Hoş gördük, teşekkürler. Biz təşəkkür edirik Tural müəllim. Biz bugün Tural müəllimlə birlikdə bitkisizlik sayəsində həyata keçirilən fitosanitar tədbirlər, eyni zamanda pestisid və aqrokimyəvi maddələrdən düzgün və təhlükəsiz istifadə qaydalarından danışacağıq. Əziz izləyicilər, sizləri də müzakirəmizdə aktiv iştirakə dəvət edirəm. Mövzu ilə bağlı suallarınızı, təkliflərinizi rəy bölməsində qeyd edə bilərsiniz. Qarşıdakı dəqiqələrdə Tural müəllimlə birlikdə bu suallara da aydınlıq gətirməyə çalışacağıq. Tural müəllim, elə istərdim mövzumuza bitkisi sayəsində həyata keçirilən fitosanitar tədbirlər dedikdə nələr nəzərdə tutulur və ölkəmizdə hansı fitosanitar tədbirlər həyata keçirilir? Bunlarla başlayaq. Agentliyimiz tərəfindən həm ölkə daxilindəki bitki və bitkisizlik məhsullarının sağlam olması, həm də ölkəmizdən həm idxal olan, həm də ölkəmizdən ixrac olan, həm də ölkəmizə idxal olan bitki və bitkisizlik məhsullarının sağlam olmasına cavabdehdir. Belə ki, regional bölmələrimiz tərəfindən mütəmadi olaraq ölkəmizdə fitosanitar monitorinqlər aparılmaqdadır. Burada əsas istiqamət karantin zərərli orqanizmlər dediyimiz ölkəmizdə məhdud dairədə yayılmış və digər ölkələr üçün də həssas bir mövzu olan zərərli orqanizmlərdir. Eyni zamanda xüsusi təhlükəli zərərli orqanizmlər var ki, bunlar çəyirtkə kimilərdir, sana bənzər gəmiricilərdir və bu zərərli orqanizmlərə qarşı həm bizim regional bölmə əməkdaşlarımız monitorinqlər aparılır, aidiyyatı üzrə Kənd Təsərrüfatı Nazirliyindən məlumatlar verilir və bunlara qarşı mübarizə aparılır. Təşəkkür edirəm Tural müəllim. Siz qeyd elədiniz, həm idxalda, həm də ixracda da müəyyən fitosanitar tədbirlər həyata keçirilir. Maraqlıdır, idxal zamanı hər hansısa bir qanun uyğunsuzluqlar görüldükdə hansı tədbirlər görülür? Eyni zamanda hansı prosedurlar əhatə edilir idxal zamanı? Bunlar mən bəhs eləyərdim. Hər bir ölkənin öz daxili idxal tələbləri vardır, bitki və bitkisizlik məhsulları ilə əlaqədar. Bu, Azərbaycan üçün də keçərlidir, digər ölkələr üçün də keçərlidir. Yəni, bizim ölkəyə idxal olunan hər hansı bir bitki və ya bitkisizlik məhsulu öncədən fitosanitar sertifikatla müşayiət olunmalıdır. Orada Azərbaycanın qoyduğu tələblər qeyd olunmalıdır və həmin zərərli orqanizmlərin olmadığı bəyan edilməlidir. Misal üçün qeyd etmək istəyirik ki, bu yaxınlarda İspaniyadan ölkəmizə idxal olunan toxumda biz qonur qırışıqlıq virusu aşkarladıq. Səhvimizin pomidor toxumu idi. Bəli, pomidor toxumunda. Yəni, bir neçə pomidor toxumu idxal olunmuşdu qapalı paketdə, yəni bunu sahibkarın öncədən bilməsi mümkün deyil. O idxalçı ölkə həmin virustan azad olduğunu bizə bəyan edir, amma bizim laboratoriyada virus aşkarlandığına görə aidiyyatı üzrə həmin ölkəyə notifikasiya göndərilərək həmin toxumlar məhv edilmişdir. Başqa hansı tədbirlər görülür idxal zamanı qanunsuzluqlar olduqda? Burada tək sadəcə məhv etmə var, yoxsa geri qaytarma, digər fumigasiya məsələləri? Bir neçə yol izlənə bilər, yəni o məhsuldan məhsula dəyişir. Burada əsas məsələ, əgər yaş meyvə tərəvəzdirsə, yəni xarab olursa, o məhv etməyə gedir. Əgər xarab olmayan bir məhsuldursa, o aidiyyatı üzrə geri ölkəyə göndərilir. Amma bəzən də hər iki ölkənin razılığı əsasında həmin deyək ki, qapalı konteynerdə həmin məhsul zərərsizləşdirilir və ölkəmizə bir azad şəkildə daxil olmuş olur. Təşəkkür edirəm Tural müəllim. Siz qeyd elədiniz, idxal zamanı ilə yanaşı ixrac zamanında müəyyən tələblər var ki, hansı ki bizim sahibkarların ixrac elədiyi məhsullar eyni zamanda qəbul edən ölkələrin öz idxal tələblərinə cavab verməlidir. Biz son günlərdə biz gördük ki, Rusiya Federasiyası son günlər dediyim bir neçə müddət bundan öncə Rusiya Federasiyası tərəfindən müəyyən mənada pomidor və alma məhsullarına məhdudiyyətlər tətbiq olunmuşdu. İstərdim bu məhdudiyyətlərin aradan qaldırılması istiqamətində agentlik tərəfindən hansı işlər görülüb, hazırda vəziyyət nə yerdədir, məhdudiyyətlər aradan qaldırılmı, bunlar haqqında məlumat verərsiniz. Qısa məlumat versək, belə ki, dekabr ayında Rusiya Federasiyası bizdən onlara ixrac olunan pomidor və alma məhsulunda karantin zərərli orqanizmlər, konkret adını desək, pomidor lağımlayıcı qüvvəsi, pomidorda pomidor lağımlayıcı qüvvəsi, almada isə Comstock yastıcası aşkar edildiyini bizə bəyan elədilər və bu səbəbdən müvəqqəti məhdudiyyətlər
qoyuldu. Evet. Biz də aidiyyatı üzrə operativ şəkildə məsələyə yanaşdıq. Həm işçi qaydada, həm rəsmi qaydada Rusiya Federasiyası Baytarlıq və Fitosanitar Nəzarət Xidməti ilə danışıqlar aparıldı və onlardan ortaq razılığa gəlindi ki, bizim müəssisələrimiz COVID olduğundan dolayı onlar bura gələ bilmirlər, biz gedə bilmirik, video monitorinqlər aparılsın. Və bu video monitorinqlər nəticəsində artıq 131 pomidor ixracatçısının icazəsi var, rahat şəkildə pomidorlarını ixrac edə bilir və 46 alma istehsalçısının da icazəsi mövcuddur. Ümumiyyətlə, bəs bitkiçilik məhsulları ilə bağlı hansı mübarizə tədbirləri həyata keçirilməlidir ki, təsərrüfat sağlam təsərrüfat sayıla bilsin? İzləyicilərimizə bunu bildirmək istəyirəm ki, təsərrüfatın sağlam olması həmin təsərrüfat sahibinin öhdəliyindədir. Yəni bizlər bəzən bu yanlış anlaşılır. Yəni bizlər agentlik olaraq nəzarət qurmuyuq. Yəni o təsərrüfatın sağlam olmağının birinci cavabdehi bəli, sahibkardır. Və misal üçün pomidor ixracından danışsaq, hansı sahibkar ki öz təsərrüfatını sağlam görür, bizim regional bölməyə müraciət edir və biz onların bizim müfəttişlər baxış keçirir. Əgər həqiqətən sağlamdırsa, yəni Rusiyanın tələblərinə cavab verirsə, biz onların adlarını Rusiyaya göndəririk. Təkrar Rusiya özü video monitorinqlər nəticəsində qərara gəlir və bu şəkildə həmin təsərrüfata ixrac üçün icazə verilir. Yəni təsərrüfatın sağlam olmağı, fitosanitar cəhətdən sağlam olmağı tamamilə təsərrüfatın öz cavabdehliyindədir. Mən təzədən Rusiya mövzusuna qayıtmaq istəyirəm. Bildiyim qədərilə biz mətbuatdan da oxumuşduq ki, agentliyin elektron informasiya sistemi ilə Rusiyanın müvafiq sistemi arasında müəyyən inteqrasiya məsələsi var, sertifikatların qarşılıqlı tanınması və bu kimi digər məsələlər. Həm istərdim onlar haqqında müəyyən məlumat verəsiniz, həm də bu sistemlər arası inteqrasiyanın olmağı məhsul ixracına nə kimi faydalar verəcək? Bildiyiniz kimi pomidor kimi məhsullar, yəni bir gün belə onlar üçün önəmli bir vaxtdır. Yəni sahibkarın bir gün malının gec getməyi, təyinat məntəqəsində gec satmağı o deməkdir ki, məhsulun xarab olması və ya da məhsulun əmtəə dəyərinin aşağı düşməsi mənasına gəlir. Dolayısıyla həm bizim agentliyimiz, həm də aidiyyatı üzrə Rusiyanın dövlət orqanı arasında həm işçi qaydada, həm rəsmi qaydada razılaşmaya əsasən artıq bundan sonra bizim tərəfimizdən verilən fitosanitar sertifikatlar, eyni zamanda Rusiya tərəfindən verilən fitosanitar sertifikatlar elektron olaraq mübadilə olduğuna görə yəni artıq kağız daşıyıcıya ehtiyac duyulmayacaq və bu sahibkara bir vaxt qazandıracaq. Bəlkə bir gün və ya da bir gündən daha artıq. Bu da məhsulun zamanında vaxt itirmədən sərhədi keçməyinə səbəb olacaq. Təşəkkür edirəm Tural müəllim. Bizim mən istədim elə bu anda əməkdaşlarımız tərəfindən maraqlı bir video çərx hazırlanıb, hansı ki bizim mövzumuzun ikinci hissəsi aqrokimyəvi maddələrin, pestisitlərin düzgün istifadəsi qaydaları haqqındadır. O video çərximizi izləyib daha sonra müzakirəmizi davam etdirəcəyik. Deyəsən bu balaca qız bizi dərməyə gəlir. Görəsən hansımızı seçəcək? Yəqin ki, ən dadlı olanımızı. Bunu bilməyə nə var ki? Uşaqların ən sevimlisi mənəm. İndi bizi dərmanlamağa gələcəklər. Görəsən bu bizə ziyan etməz ki? Dərmanlama qaydalarını bilirlər. Kaş bizi düzgün dərmanlasınlar. Yoxsa biz xeyirli yox, zərərli qidaya çevrilə bilərik. Baba! Meyvələri dərmanlayırlar ki? Narahat olma bala, qaydalara uyğun dərmanlayacaqlar. Ölkəmizə gətirilən bütün bitki mühafizə vasitələrinə, gübrələrə dövlət özü nəzarətidir. Yalnız qeydiyyata alınan və sınaqdan keçirilən dərmanların istifadəsinə icazə verilir. Ancaq bu dərmanlardan istifadə etməzdən əvvəl mütləq mütəxəssis rəy alınmalı və qaydalara uyğun istifadə edilməlidir. İstifadəyə yararsız, qadağan olunmuş dərmanlara rast gəldikdə isə Qida Təhlükəsizliyi Agentliyinə məlumat vermək lazımdır. Əsas məsələ odur ki, istifadə zamanı norma və qaydalara əməl eləyəsən, yoxsa özümüzlə bərabər gələcəyimizi də təhlükəyə atmış olarıq. Təhlükəsiz qida ilə sağlam gələcəyə.
İzləyicilər, Tərkəs Qida Verilişini izləyirsiniz. Studiyamızın qonağı Agentliyin Bitki Sağlamlığı Şöbəsinin müdiri Tural Cavadzadədir. Biz bugün Tural müəllimlə birlikdə bitkiçilik sayəsində həyata keçirilən fitosanitar tədbirlər, eyni zamanda pestisid və aqrokimyəvi maddələrdən düzgün və təhlükəsiz istifadə qaydalarından danışırıq. Tural müəllim, az öncə də video çarxımızda izlədik. Orada da qeyd olunurdu ki, ölkəmizə idxal olunan bütün bitki mühafizə vasitələri yoxlamalardan keçirilir. Yalnız icazə verilən pestisidlər, aqrokimyəvi maddələr, gübrələrin ölkəmizə idxalına icazə verilir. Biz az əvvəl yarımçıq qalmışdı bizim müzakirəmiz ki, sahibkarlar, təsərrüfat sahibləri hansı mübarizə tədbirləri həyata keçirməlidir və biz mübarizə tədbiri deyəndə sadəcə kimyəvi mübarizəni nəzərdə tuturuq. Həm bunu istərdim biraz aydınlaşdırsınız, eyni zamanda sahibkarların üzərinə düşən məsuliyyət bu hissədə nədir, onlardan bəhs edirsiniz. Təəssüflər olsun ki, ölkəmizdə mübarizə deyəndə sadəcə kimyəvi mübarizə anlaşılır, amma bu belə deyil. Belə ki, 4 mübarizə üsulu vardır. Bəlkə də kimyəvi mübarizə bunların ən sonuncusudur. Mexaniki mübarizə, istixanadan əgər danışırıqsa, yarpaqların yığılması bir mexaniki mübarizə üsuludur. Bioloji mübarizə, yəni təbiətdə bioloji mübarizə üsulu dediyimiz, əslində bizim də xəbərimizin olmadan bəzən bizlər bitkilər üzərində qarışqaları görürük, başqa həşəratları görürük. Bunlar yararlı heyvanlardır, yararlı həşəratlardır. Bunlar zərərli deyək, gənələri və ya da bitləri təmizləməklə məşğuldurlar. Aqrotexniki mübarizə üsulu dediyimiz, məsələn, feromon tutucular, su tələləri, işıq tələləri istifadə olunur ki, bunlar yəni heç bir dava dərman istifadə olunmadan həmin zərərli orqanizmlərin azalmağına səbəb olur. Bir də ki, kimyəvi mübarizə üsulu ki, hər kəsin bildiyi, amma bəlkə də çoxumuzun tətbiq zamanı yanlışlıqlara yol verdiyimiz bir mübarizə üsulu. Kimyəvi mübarizə üsulu bütün dünyada tətbiq olunur, amma artıq günümüzdə həmin mübarizə üsuluna bəlkə də ən son yer verilir. Yəni, bunun da əsas məsələsi sağlam qida. Yəni, bizlər sağlam, sağlıqlı qida istəyiriksə, sağlıqlı məhsul istəyiriksə, biz burada istifadə elədiyimiz aqrokimyəvi maddələr və pestisidlərə minimum yer verməliyik. Bunun da əsas səbəbkarı bəlkə də bilinçsizcə istifadədir. Belə ki, sahibkarlarımız mütləq və mütləq aqronom məsləhətindən istifadə eləməlidirlər. Çünki təhsilli aqronomlar hansı preparatın nə zaman, hansı dozda istifadə olunacağını bilirlər və bu da həm torpağımızın zəhərlənməsi, həm qidamızın zəhərlənməsinin qarşısını almış oldu. Siz qeyd elədiniz, Tural müəllim, daha çox bu aqrokimyəvi, yəni kimyəvi mübarizə zamanı yanlışlığa yol verirlər. Yəni nədir bu yanlışlıqlar və bu nədən qaynaqlanır belə yanlışlıqlara yol vermək? Yanlışlığın ən böyüğü odur ki, həmin aqrokimyəvi maddələr və ya da pestisidlər təyinatı üzrə düzgün istifadə olunmur. Yəni, bəli, ola bilsin ki, istifadə elədiyimiz preparat həmin hədəf canlını öldürür, amma biz nəzərə almalıyıq ki, təbiətdə başqa canlılar da var. Yəni, məsələn, bir meyvə bağında çiçək açan vaxtı bizim istifadə elədiyimiz hər hansı bir pestisid digər yararlı arıları da öldürmüş olur və bu bəzən də həmin meyvələrin deyək, tozlanmamağına səbəb olur və məhsuldarlığı aşağı salır. Eyni zamanda yaxında su hövzəsi varsa onun zəhərlənməsi, torpağın zəhərlənməsi, elə preparatlar var ki, həmin preparatlar 3 il, 4 il, bəzən daha artıq müddətdə torpaqdan deyək ki, parçalanıb yox olurlar. Məlumat üçün bildirim ki, Sovetlər Birliyi zamanından qalan bəzi preparatlar var ki, hələ də Azərbaycanda müəyyən məntəqələrdə təbii ki, bizim nəzarətimizdə qalır. Biz bununla əlaqədar müvafiq tədbirlər görürük və düşünürük ki, onları yaxın bir zamanda tam aradan qaldıracaq. Amma bu ümum olaraq bu pestisidlər çox diqqət olunması lazım olan bir məsələdir. Siz qeyd elədiniz, ümumiyyətlə bu sahədə yəqin ki, agentlik tərəfindən sahibkarlar arasında bir maarifləndirmə tədbirləri görülür, onlara müəyyən izahlar verilir. Əsasən, nə kimi
Maarifləndirmə işləri həyata keçirilir. Maarifləndirmə, hər necə ki biz xəstəxanaya gedirik, müayinə oluruq, bunun həkim müayinəsi, eyni zamanda bir bağ, bir təsərrüfat aqronom tərəfindən müayinə olunmalıdır və oradakı istifadə olunan hər hansı bir preparat mütləq və mütləq aqronom nəzarətində olmalıdır. Yəni bunu kör təbii istifadə eləmək və ya da istifadə olmuş preparatların qablarını hər hansı bir heyvanları sulama məqsədli və ya da insan özü üçün başqa məqsədli istifadə eləmək qəti qadağandır. Bu şeylərə mütləq sahibkarlar diqqət yetirməlidir. Təşəkkür edirəm Tural müəllim. Mən istərdim izləyicilərimizdən gələn suallarla müzakirəmizi davam etdirək. İzləyicilərimizdən biri soruşur ki, ixrac yönümlü məhsulların ölkəmizdən kənara çıxarılması üçün beynəlxalq fitobaytarlıq sertifikatı təqdim edilirmi? Məhsulların tək Rusiya bazarına deyil, Avropaya çıxarılmasında logistika xərcləri çox yüksək olduğundan mümkün mü təsir edilsin? Tam olaraq sual mən belə başa düşdüm ki, kənara çıxıb ölkəmizdən ixrac olunan məhsullar üçün beynəlxalq fitosanitar sertifikatları təqdim olunur mu sahibkarlara? Bəli, biz ölkə olaraq beynəlxalq təşkilatlara üzvük, yəni bizim verdiyimiz fitosanitar sertifikat bütün dünyada keçərlidir. Çünki biz adət üzrə həmin təşkilata üzvük. Yəni dolayısıyla istər Avropaya, istər Rusiyaya və ya istər Ərəb ölkələrinə ixracda heç bir problem yoxdur. Sadəcə Avropada əlavə öhdəliklər vardır ki, onlar Global GAP dedikləri, Good Agriculture Practices dedikləri bir əlavə sertifikat istənilir ki, bu bütün ölkələrdən istənilir. Yəni bunu Azərbaycan, bəli, eyni zamanda Azərbaycan, yəni bizim verdiyimiz fitosanitar sertifikatın yanında həmin təsərrüfatın Global GAP sertifikatı da olmalıdır. Yəni sahibkarlarımız, bəli, formasında müraciət etsələr onun təmin olunurlar. Əgər cavab verirsə təbii ki. Təbii ki, bəli, bəli. Turan müəllim, biz aqrokimyəvi maddələrdən və pestisidlərin düzgün istifadə qaydalarından danışırıq eyni zamanda. Sahibkarlar nəyə xüsusi diqqət yetirməlidirlər bundan istifadə edəndə? Yetişdirilmə zamanı mən belə başa düşmüşəm, daha çox bu kimyəvi maddələrdən istifadə olunur. Ən çox nələrə diqqət etməlidirlər? Məlumat üçün bildirim ki, ölkəmizdə dövriyyəsinə icazə verilən həm aqrokimyəvi, həm də pestisidlərin siyahısı ilə Qida Təhlükəsizliyi Agentliyinin internet resurslarından tanış ola bilərlər. Yəni, orada qeyd olunan preparatlar ölkəmizdə istifadəsinə, satışına, dövriyyəsinə icazə var. Əgər hər hansı bir preparatın adı orada yoxdursa, bizim qaynar xəttimizə bildirə bilərlər. Bu o deməkdir ki, həmin qeydiyyatda olan preparat müəyyən bir prosedur keçib, burada müəyyən sınaqlara tabi tutulub, öz ölkəmizdə, yəni baxmayaraq ki, deyək, Fransanın bir məhsuludur, Fransa üçün özünü doğrulduq. Bu, bizim ölkədə də tətbiq olunur, institut tərəfindən müəyyən normalar bəlli edilir və biz ona aidiyyəti üzrə şəhadətnamə veririk. Ondan sonra ölkəmizdə tətbiqinə icazə verilir. Yəni, sahibkarlar həm aldıqları preparatların üzərində, həm də onlar üçün maraqlıdırsa, bizim qaynar xəttimizdə və ya da internet resurslarımızda həmin preparatlarla tanış ola bilərlər. Orada həm tətbiq norması var, həm saxlama qaydası var, həm dərimə qədər hansı müddət gözləmə qaydası var. Çünki bunların hamısı əslində önəmli məsələlərdir. Yəni, siz bir alma bağına istifadə elədiyiniz preparat yararlı ola bilər, amma dərin müddətini gözləmədiyinizə görə orada bir zəhərlənmə hadisəsi baş verə bilər. Bunlar önəmli məsələlərdir. Ümumiyyətlə, Turan müəllim, bu pestisid və aqrokimyəvi maddələrin, bitkilərin inkişafında, yetişməsində nə kimi rolu var? FAO-nun hesabatlarına baxsaq, hər il zərərli orqanizmlər təqribən 30%-dən yuxarı kənd təsərrüfatı məhsullarına zərər vururlar. Bilirsiniz ki, aclıq məsələsi, qlobal istiləşmə məsələsi var. Yəni, sahibkar üçün və ya bizlər üçün maraqlıdır ki, biz əkdiyimiz hər hansı bir məhsulun minimum itki ilə yığa bilək, ya özümüz istifadə edək və ya da satış məqsədli istifadə olunsun. Torpağın da müəyyən bir keyfiyyət göstəriciləri var ki, hər il mütəmadi əkilən torpaq artıq qüvvədən düşür. Yəni, sahibkarlar, fermerlər onlara mütəmadi gübrələr tətbiq eləməlidir. Amma bu gübrələr kör təbii olmamalıdır. Mütləq və mütləq torpaq analizi olmalıdır. Mütləq və mütləq aqronom məsləhəti olmalıdır. Və ondan sonra
bu normasında tətbiq həm agrokimyəvi maddələr, həm də xəstəlik və zərər vericilərə qarşı preparatlar, bunlar bizim məhsuldarlığımızı deyək ki, bəzən 50%, bəzən 100% artırmağına səbəb olur. Siz qeyd elədiniz norma daxilində istifadə. Normadan artıq istifadənin həm bitkinin özünə, həm də insan sağlamlığına nə kimi təsirləri? Bəli, yəni fermerlərimiz bəzən bu səhvə yol verirlər. Yəni hər hansı bir xəstəlik və ya zərərli zərər verici gördükləri zaman deyək ki, bir preparat istifadə edirlər. 5 gün sonra baxırlar ki, əgər orada bir azalma yoxdursa, yenə istifadə edirlər, yenə istifadə edirlər. Amma onlar bilməlidir ki, həmin həşəratlar həmin preparatlara qarşı müqavimət qazanmış olurlar. Bəli, bir immunitet yaranır. Eyni zamanda biz orada hədd icazə verilən bir hədd var. Yəni o hədd həmin meyvənin qabığında, həmin bitkinin canında toplandığı vaxtı həm biz insanlar olaraq, həm də o bitkini yiyən digər canlılar, məsəl üçün deyək ki, qoyunlarımız, məsəl üçün inəklərimiz, onların da bədəninə həmin preparatlar keçmiş olur. Bu da ki, sağlam nəsillərin yetişməyində ən neqativ bir amildir. Təşəkkür edirəm Tural müəllim. İzləyicilərimizdən gələn suallarla davam edək. Gülnar xanım bizi soruşur ki, alıcı yetişdirmə zamanı çox gübrə, pestisid, agrokimyəvi maddə vurulmuş məhsulu necəsə aid edə bilərmi? Yəqin marketdən. Bəli, piştaxtada, yəni bəli. İstehlakçı özü müəyyən edə bilərmi bunu? Çoxlu pestisid vurulub ya normadan artıq agrokimyəvi maddə vurulub? Bir məsələni qeyd eləmək istəyirəm ki, bizdə biraz yanlış bir anlayış var. Marketə gedirik, əgər orada almanı və ya pomidoru, yəni qış vaxtı gördüyümüz vaxtı deyirik ki, bu yəqin geni dəyişdirilmiş bir məhsuldur. Amma Azərbaycanda, yəni buna əmin ola bilərsiniz ki, Azərbaycanda geni dəyişdirilmiş orqanizmaların gətirilməyi, satışı, istifadəsi hər hansı bir məqsədlə qadağandır. Bu belə bir şey deyil. Sadəcə həmin sortlar hibrid sortlardır. Yəni baxmayaraq ki, xaricdə həmin toxumlar əldə olunur. Yəni bizim ölkəmizdə əkilir. Bütün dünya praktikası da belədir. Burada problemli bir tərəf yoxdur. Və bizim müfəttişlər mütəmadi bazarları yoxlayır. Xüsusi alətləri var. Tərkibindəki nitrata baxırlar, nitritə baxırlar, başqa maddələrə baxırlar. Eyni zamanda bizlər mütləq və mütləq həmin məhsullardan analiz istəyirik, analizə nümunə göndəririk, orada pestisid qalığı. Yəni, bu o deməkdir ki, vətəndaşlarımız marketdən hər hansı bir məhsulu alırsa, onu rahatlıqla yiyə bilərlər, təhlükəsiz yiyə bilərlər. Amma tövsiyə olunan odur ki, hər məhsul öz mövsümündə yeyilsin. Yəni, düzgün anladım da, bu maddələrdən normadan artıq çox istifadə olunmalı, sadəcə laborator analizlərin cavabı ilə müəyyən olunur. Bəli, yəni bu dadla və ya başqa bir şeylə gözlə anlaşılmaq mümkün deyil. Təşəkkür edirəm. Bir digər izləyicimiz sizə soruşur ki, daşımada nəsə xüsusi tələb varmı? Yəqin izləyicimiz, məsələn, daxili daşımadan və yaxud da xarici ixrac olunan məhsulların daşınmasında hər hansı bir fitosanitar tələblər mövcuddur? Əslində, daxili daşımada bir tələbimiz yoxdur. Amma xarici daşımalarda bəli, yəni yük germetik olmalıdır, yəni ora hər hansı bir həşəratın uçub girməyi və ya oradan hər hansı həşəratın çıxmağı olmamalıdır və ölkələr əsasən fumigasiya dediyimiz zərərsizləşmə prosesini tələb edirlər, yəni o qapalı konteynerə xüsusi qaz buraxılır, içərdə olan bütün zərərli orqanizmlər ölür və bu şəkildə alıcı ölkədə artıq tam əmin olur ki, ona gələn məhsul zərər vericilərdən azaddır. Bir məsələyə də elə istərdim, yaxşı toxundunuz, aydınlıq gətirək. Bəzi izləyicilərimiz ola bilər, yanlış məlumatsızlıq olsun, yanlış bilgilər olsun. Bu bitkilərə də olan zərərli orqanizmlərin insan sağlamlığı üçün hər hansısa bir əks təsiri var mı? Xeyr, yəni bu həm elmi olaraq da sübut olmuyor. Bizlər bəzən bunu mediyadan oxuduğumuz vaxtı bizə biraz təhlükəli gəlir. Xeyr, bu tamamən bitkilərlə əlaqəli. Çünki onların gen quruluşu ilə bizim gen quruluşumuz, onların aid olduğu aləmlə bizim aləm tamam fərqlidir. Bu tamamən bitki və bitkisili məhsullarının problemidir. Amma bu bizim qidamızı iqtisadi zərərlər ola bilər. Bəli, yəni uzun vadədə. Uzun vadədə, yəni aclıq məsələsi var. Yəni əgər biz 1 hektardan
5 ton buğda əldə eləyə biliriksə, bu zərərli orqanizmalar məhsuldarlığı 1 tona və ya da daha aşağı bir sala bilər. Olması da dolayı yollarına mı bilir? Təbii ki. Təşəkkür edirəm Tural müəllim. Mən istərdim son olaraq pestisid və agrokimya maddələrindən təhlükəsiz və düzgün istifadə qaydaları haqqında həm sahibkarlara, həm izləyicilərimizə müəyyən tövsiyələriniz varsa, onları bildirəsiz, yavaş-yavaş biz söhbətimizi yekunlaşdıraq. Pestisid və agrokimya maddələrin həm üzərində, etiketlərində onların istifadə qaydası yazır, amma deyək ki, fermerlərimiz üçün bu maraqlı olmaya bilər. Mütləq və mütləq bir mütəxəssis yardımı almalıdırlar. Yəni bir agronom yardımı almalıdırlar. Çünki necə ki biz həkim yardımı vasitəsilə sağalırıqsa, həmin bizim bitkilərimizin həm məhsuldarlığı, həm xəstəlikləri bir mütəxəssis yardımı ilə sağalmalıdır. Və izləyicilərimizdən xahiş edirəm, artıq dərəcədə istifadə olunmuş pestisid qabları təbiətə atılmamalıdır. Onlar yığılmalıdır, mühafizə olunmalıdır. Aidiyyatı üzrə təhvil verilməlidir. Yəni onu hər hansı bir başqa heyvanların sulanması məqsədi ilə və ya özlərinin istəyək hər hansı istifadə məqsədi belə bir şey yol verilən deyil. Təşəkkür edirəm Tural müəllim. Həm bizim, həm də izləyicilərimizin suallarını ətraflı şəkildə cavablandırdınız. Əziz izləyicilər, Tural Cavalzadə ilə birlikdə bitkisi sayəsində həyata keçirilən fitosanitar tədbirlərdən danışdıq. Bizə bu həftə ayrılan vaxtın sonuna çatdıq. Gələn həftə görüşənədək.